Ben medeni teşekkürümü bildiririm ki biraz evvel stomatolog, nevropatolog kimi beni təqdim etdi ve bugün ben bildiklerimi size aşılayacağım aziz tamaşaçılar ve harda durun. Aydız. Vay vay vay, benim bəxtim nədir, bu ne həkimdir gəlib? Həkimler aparandır yaratıq, bu həkimler gəlirdi. Buyurun, eyləşin buradan. Harda? Eyləşin, başka yerde var. Buyurun, birinci mertebe, ikinci mertebe. Çok sağ olun. Çok buyurun, ne sorularınız olsa aziz tamaşaçılar, ben bir memnuniyetle sizi cevaplandırmak. Aga, hazırım. Buyurun. Elə dedim ki, gelmişken o boyda xaricdən gelmişsiniz. Təhsil almışsınız, bilikli həkimsiniz. Bəli, bəli. Olar həkim sizə bir sual verin. Əlbəttə ikisini verin. Sizin də ayaq stadiyamısınız, mənim gözlərimə işıq düşürür. Pavilyonunuz maşallah çox işıqlıdır. Ona görə xahiş edəcəyim ki, sizə əyləşin zəhmət olmasa. Çəkinməyin, utanmayın, sıxılmayın. Nə sualınız varsa ünvanlayın mənə zəhmət olmasa. Mənim bir işim var. Allah. Çox yaxşıdır, çox istəyirəm, çox istəyirəm, amma siz biraz əsəbidir. Əllərin oynadır. Görsən arada belə çənəsi qaçır sağa, sola, göz qırpır. Neçə həkimi apardıq, müalicə eləyə bilmədi. Dedilər əsəbdəndir. Mən də dedim ki, sanlı həkim sizdə gəlmişsiz xaricdən. Nəsə deyərdiniz, bir məsləhət görərdiniz. Bilirsiniz, mənim təcrübəmdə çox belə olur xəstələr. Görürsünüz ki, özlərini idarə edə bilmirlər, əlləri əsir, gözlərini qıyırlar, çənə atırlar. Elə pasiyentləri sadəcə olaraq qaranlıq bir otaqda qapatmaq lazımdır. Otağın ağzını bağlamaq lazımdır. İki dəfə qıfınla bağlamaq lazımdır. Bir də görürsünüz ki, o otaqdan qışqırıq səsləri gəlir. Özlərini cilovlaya bilmirlər, əsəblərini hakim kəsilə bilmirlər. Nəhayət ki, sonda özlərini sakitləşdirirlər. Çünki onlar həyatlarında o qədər depresiya yaşayırlar, o qədər stresə düşürlər, şok olurlar ki, onların yalnız otaqda qapatmaq lazımdır. Qaranlıq onlara yaxşı təsir göstərir. Əminsiniz, siz dediklərimizdə əminsiniz, yəni dəqiq eləmək lazımdır. Mən tamamilə əmin deyiləm mən, amma o... Əmin deyilsin, necə yəni, o əmin? Əmin deyiləm, amma təcrübələr göstərir ki, yəni mən bunların ötəsindən gələ bilərəm. Bax, bu çəkic məsəl üçün, siz əzəbisiniz, əsəbi deyilsiniz. Mən bunu vururam sizin dizinizə, diziniz əgər atırsa, diziniz atam məqamda, mən bilirəm ki, artıq sizdə əsəbilik var. Çox güzəl, çox güzəl məsləhətlər verdiniz. Bir de ki, biziz həkim, o şəbiş gecələr yata bilmirim. Kim yata bilmir? Şəbiş yata bilmir gecələr, şəpqa, şəpqa deyir. Şəpqa yata bilmir. Gecələr yata bilmir, biri görürsən ki... Bu gələcək deyəsən, əlim qaşını. Biri görürsünüz ki, gecələr... Sayaqlayır, amma aydın danışmır deyə seçə bilmirəm də. Biri görürsünüz, durub çıxır bir qəribə hallar baş verir. Biraz aydınlıq gətirində buna xahiş edirəm. Aydınlıq gətir deyəndə ki, aydınlığa çıxmaq lazımdır ilk növbədə. Təbii ki, əgər o tək yatır gecələr, bilmirsiniz, cüt yatır, tək yatır. Əlbəttə tək yatır. Tək yatır, onun da zərəri yoxdur. Əgər yanında kimsə yatmış olsaydı, o təhlükəlidir. Niyə? Çünki o xislətli olan insanlar bir də görsünüz ki, özlərini cilovlaya bilmirlər. Şillə vururlar, tək yatırlar, başları yana gedir. O məqamda yanlarında kimsə yatmış olsa, əlbəttə ki, o zaman çəkiclə biz onları müalicə edirik, sınıqsız, çatsız filan beş məkan və belə. Əsas odur ki, insanı biz yoluna gətiririk, onları düz yola qoyuruq, yaşam tərzini onlara aşılayırıq, onlar bilirlər nə var, nə yox. Yəqin bu təhsili siz xaricdə almışsınız da belə, ətraflı. Əlim qaşınlar qol gələcək deyəsən. Əlbəttə ki. Bu verdiyiniz məsləhətlər çox yaxşı, amma bir problem də var. Bilirsiniz, həkimlə eşitmişəm. Eşitmişəm ki, bu ağıl dişini biz təzəlikcə Şəbişin ağıl dişini çıxartdırdıq. Ağıl dişini çıxardığından sonra deyirlər ki, ağıl da bir yerdə ondan çıxır. Deyirəm, bəlkə bu baş verənlər onun nəticəsidir. Ola bilər, siz məşhur stomatologsunuz da, bəlkə nəsə... Amma sizin dişlərinizə baxanda adamın sizin yalnızı gəlmək istəmir, incim var. Xayiş edirəm, ağartmayın. Ağartmayın, onsuz da qaralıb. Ağartmayın məsələni. Çünki mən deyir, iynə aləmi bəzər, özü lüt gəzər. Eynimdə paltar olsa da, mən məsələni başqa səmtə yönətmək istəyirəm. Bilirsiniz, stomatolog deyəndə mən o qədər başqalarına vaxt ayırıram ki. Çox sağ olun, özümə vaxt çatdıra bilmirəm. Siz indi mənə buradan demək istəyirsiniz ki, Arifə bir işarə, sətir altı, şür altı mənə atmaca açırsınız mənə. Yaxşı ki, heç olmasa onu başa çıxırsınız. Ağıl dişi çəkəndə insanın ağlı əldən gedir. Onu da demək istəyirsiniz. Yəqin siz hamısını çəkdirmişsiniz. Yox, şükürlər olsun, arxada mənim dişlərim var.
Ön hissedən bir vaxt çetinlik çekirəm. Evi yok, onu da düzeltirik. Elə belə getsə, məncə sizin arxadakı ağıl dişləriniz də çürüyəcək. Xayiş edirəm, siz mənim belə iki başlı danışmayın. Çünki mən əsəbiyəm, çox üzr istəyirəm. Pasiyentlərimdən dəfələrlə üzr istəmişəm. Özümü cilovlaya bilmirəm, məcbur oluram ki, əl qaldırım, sonra peşmanlığı hissi keçirirəm. Amma sonra da barışığa gəlirik. Amma sizə bir şey deyim, həkim, mən sizin dediklərinizin heç nə başa düşmədim. Xayiş edirəm, resept yazın. Mən gedim, heç olmasa o reseptləri aptekdən alın, müalicəni davam elətdirin. Mən bu da resepti yazım, siz də həkimlər, öz pasiyentlərini gözəl musiqilərlə müalicə edirlər. Mən gözəl bir musiqi səslənsə, mən resepti olaraq belə ürəkdən yazarım, əlinin qaşına deyəsən, pul gələcək. Buyurun. Sən dünyaya gələn günü, günəş utandı çıxmağa, cəmalını görmək üçün, axşam ay gəldi baxmağa. Ay, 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 ışığında, dünya sənin yaraşığında, and içirəm sənə əzizim, həmişə varam sənin yanında. Belə bitirir, ay, ikramı mən çox sevirəm, amma... Can fəda həkim! Klip başladı, bitdi. Siz hələ bir resepti yaza bilmədiniz. Adınızı deyin, zəhmət olmasın. Müsalə. Müsalə. Hələ yazırıq, hələ yazırıq. Buyurun. Hə, çox sağ olun, çox minnətdarım. Buyurun, buyurun. Adım Can Fədadır. Doktor Can Fəda dedi ki, yalnız Müsalə ona dərmandır. Bəli, bəli. Bəs bu nömrə nədir yazmışsınız buradan? Onda da əlaqə saxlamaq lazımdır. Axı siz mənə zəng edəcəksiniz, mən sizə preparatların adını deyəcəm. Elə yazardınız da deyincə, telefonla deyincə elə burada yazardınız. Yox, pul gələcək deyəsən, əlim qaşında, ovcum qaşında pul gələcək deyəsən. Nömrə yazıb, bura nömrəyi yazıb ki, zəng elə deyək. Elə yazın da bura, niyə yazmamışsınız ki? Yox, elə belə yazmaq olmur axı, siz başa düşünün, elə belə yazmaq olmur axı. Onun dəqiq fikirləşməyi var. Bir dərmanı yazan da bir orqana xeyirdir, bir orqana xeyirdir. Ona görə dərinə fikirləşmək lazımdır, hər şeyə ölçüb içmək lazımdır, 100 dəfə ölçmək lazımdır. Yaxşı, onu mən xanımın adı, familiyasını yazın verim sizə. Zəhmət olmasa. Gəlsin yanınıza. Aha, aha, yazın, yazın. Əliyeva, Şəbnəm, son Şəbiş deyirik, Əliyeva. Şəbnəm. Başa düşmədim, Şəbqa bəyəm pişik deyil. Mən bayaqdan onu pişik bilmişəm. Yox, həm, həm iş yoldaşımdır, Şəbnəmdir, nə pişik? İş yoldaşımdır. Sarı gəlmişsiniz, mən başa düşə bilmirəm, siz sarı gəlmişsiniz, xəbəriniz var, hara gəlmişsiniz. Siz indi kimsiniz, nə demək istəyirsiniz? Mən demək istəyirəm ki, mən özüm biologam, inanın mənə, bir saatdə siz danışırsınız, mən heç nə başa düşə bilmirəm, siz heç mənim bildiyimi dörddə birini bilmirsiniz, siz artıq gedin həkimliyi adını üstünüzdən sildirin, siz belə həkim olar, siz həkimlərin adını batırsınız, xayiş edirəm. Mən sizdən milyon dəfə üzr istəyirəm, bizə hal-hazırda xalq baxır, milyonlarla insanlar baxır, sizin qarşınızda əyləşən həkimə siz ölmət eləməzsiniz, mən ax xalat giymişəm, o demək deyil ki, siz də ax rəngdə giymişsiniz, deməli siz də istədiyinizi deyə bilərsiniz, siz təqdir edirsiniz. Xalat giymişsiniz, mən başa düşünmürəm, amma həkim olmaq o demək deyil, ax xalat giymək lazımdır. Ax xalat giymək o demək deyil, həkim, siz həkimsiniz, həkim biliyi ilə sübut eləməlidir, savadı ilə sübut, siz xaricdə oxumusunuz, gəlmişsiniz, nə oxumusunuz, mənə indiyəkim başa düşmədim. Siz elə dişlərinizə baxanda sizin yanınızı gəlmək olur, adam elə dişləri ağzında düşürüyür. Mənim özümün də daxili bir xəstəliyim var, mən indi sizin qarşınızda mənə əsəbləşsəm əgər, özümdən çıxsam əgər, mən vəziyyə çox pizdələşə bilərdi, gərginləşə bilər. Siz neyiniz, mən başa düşə bilmirəm, siz sakit olun, siz nevropatologsunuz, amma və yaxın burada əsəb keçirirsiniz. Necə nevropatologsunuz? Siz deyirsiniz ki, Şəbiş adamıymış. Bəli. Mən baytaram. Mən baytaram, mən heyvanları müalicə edirəm, mən heyvanları əl uzadıram, onlara yardım göstərirəm. Siz deyirsiniz ki, indi Şəbiş insanıymış. Siz əgər bu söhbətə başlamamışdan əvvəl deməliydiniz ki, o insandır. Siz niyə insan heyvanları belə təhqir edirsiniz? Ay, hürmətli həkim, stomatolog nə vaxtdan dişlərə baxır? Stomatolog dişə baxır, heyvanlara baxmır. Sizin... Kəsə baş verir buna. Mən yazıq nə edim, bir stomatologam, nevropatologam. Ah! Ay Allah! Çıxar, çıxar! Çıx! Su! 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 Su!